Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Mağazadan qovulan gənc qadınla bağlı mənim yanaşmam bir qədər fərqlidir. Görüntülərdəki xanımın geyim tərzi, davranışı biraz şübhəli idi. Mən insan alveri məsələləri məşğul olduğuma görə bunu sezə bilirəm. Bu sözləri Yeni Sabah, Azraya Qadın Təşəbbüsü və Sosial Problemlərin Həllinə Yardım İctimai Birliyinin sədri Zemfira Mustafayeva deyib. O, müzakirələrə səbəb olan görüntülərdə fərqli məqama diqqət çəkib, həmin xanım sanki istəməyərək özünə uyğun olmayan geyimlə insan arasına çıxmışdı. Hiss olunurdu ki, mədəni qızdır, çünki o cür aqressiyaya qarşı hirsli cavab vermədi, sakit halda mağazanı tərk etdi. Onun cəmi 2 manatı var idi və həmin pulla nə isə almaq istəyirdi. Bu, mənə çox şübhəli gəldi. Mənə maraqlı olan odur ki, sözü gedən xanımı kim o cür geyindirib.